35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilliyinə namizəd Rauf Arifoğlunun yanvar ayının 26-sında 265 saylı orta məktəbin stadionunda keçirilən görüşündə minlərlə seçici iştirak edib. Tədbirdə ölkənin tanınmış ictimaiyyət nümayəndələri, o cümlədən Rauf Arifoğlunun vəkilləri, Qarabağ qazisi Hacı Əkbər Üstəmov, Azərbaycan Vətən Müharibəsi Veteranları Birliyinin Xətai rayon şöbəsinin sədri Sabit Kazımov, sabiq maliyyə naziri professor Salih Məmmədov, Qarabağ qazisi Etibar Əmraslanov, Ana Vətən Partiyasının sədr müavini Arzuman Abdülkərimov, tanınmış jurnalist Alqış Həsənoğlu, Mirtağı Məscidinin axundu Seyid Mircəfər ağa, tanınmış həkim Seyfəddin Əsəd və aparıcı Turan İbrahimov iştirak ediblər. Çıxış edənlər Rauf Arifoğlunu dəstəkləyərək seçiciləri fevralın 9-unda məntəqələrə gedərək ona səs verməyə çağırıblar. Həmin çıxışlardan geniş xülasəni təqdim edirik. Artıq bir aydan az müddətdir ki, işə başlamışıq. İlk vaxtlar imza toplama ilə başladığımız sadə, belə deyək, pasiv kampaniya ayın 17-sindən etibarən artıq öz aktiv halına keçmişdir. Biz 17-si günündən başlayaraq hər gün həyat görüşlərinə, məhlə görüşlərinə gedirik. Biz sizi dinləməyə gəlirik. Biz monoloq yox, dialoq adamlarıyıq. Gəncə prospektinin yuxarılarında qalxmayan avtobuslar bizi də yarı yolda qoyur. Şıxlinski'də, Mehmandarov'da bərbat həyətlərdə bizim də uşaqlarımız oynamağa yer tapmır. İnqilab İsmailov'da, Gəncə Prospektinin aşağılarında zirzəmlərin su ilə dolu binaları, o binaların biz də sakinləriyik, əziyyət çəkirik. Əbilov'da yollarda bizim də övladlarımız palçıq içindədir, yeriyə bilmir. Su bakları götürülüb və sutqalıq su verilmir. Əbilov'da binalarda susuz qalırıq. Naximov'da yolsuz qalmışıq, avtobussuz, qeydiyyatsızıq, Zeytun küçəsində, Tusi'də, İnqilab İsmailov'da, narahat yollarda sürətlə şütüyən avtomobillər bizim qardaşlarımıza, bizim bacılarımıza təhlükədir. Bizim qeyrətli oğlanlarımız çoxdur. Əgər hər bir vətəndaşın, hər bir xalqın qayğısını çəkmək istəyirsə, onun problemlərini həll etmək istəyirsə, onun istər evində, istər yolunda, nə deyim, hər bir işində kömək, arxa durmaq istəyirsə, bu vətəndaşın biri də bizim Rauf kimi, Rauf Abbasov kimi qardaşımız var. Gəlin hər birimiz ona dəstək olaq, ona alqışlayaq. Qoy bizim xalqımızın dərdinə şərik olan oğlumuza dəstək olaq hər birinizdən, müəllimindən, həkimindən. Adi vətəndaşından belə hamısından xahiş edirəm, gəlin bir hamımız birlikdə dəstək olaq Rauf müəllimə. Hər birinizi alqışlayıram, hər birinizə sağ ol deyirəm, hər birinizə var olun deyirəm. İndiyə kimi İnqilab İsmailovun küçəsində istəyir, necə deyim, icra başçısı istəyir, deputatı, mənə elə gəlir belə görüşlər keçirməyib, belə millətinin qayğısını çəkmək istəyəməyini göstərməyib, heç göstərməyib də. Ona görə də gəlin bir də dəstəkləyək Rauf müəllimə. Alqışlar olsun Rauf müəllimə. 1992-ci ildə yanvarın 25-ci 26-da keçən gecə bizim daşaltı əməliyyatı olmuşdur. Ümumən bizim bunlardan müəyyən sağ çıxanlardan biri də mənəm sizin qarşınızdayam. Ümumi bizim orada şəhidlərimiz 96 nəfərdir. Mən çox danışmaram yəqin ki. İndi mən bütün burada olan müharibə yoldaşlarıma, əllərimizə, şəhid ailələrinə, onların hər birinə, həmişə danışdığım kimi indi də təkrarlayıram və sizdən çox xahiş edirəm. Bizə döyükçü bir veteran, döyükçü bir deputat lazımdır sözsüz ki, Milli Məclisdə təmsil olmaq üçün. Ona görə sizin hər birinizdən artıq dərəcə xahiş edirəm. Bütün hər biriniz, təkrarlayıram, şəhid ailələri, müharibə veteranlar, qazilərimiz, sizin ailənizlə birlikdə, qonşularla, qohumlarınızla, hamınızı ayın 9-u, 9-u fevralda bütün hamınızı Rauf bəyə səs verməyə çağırıram. Və niyə bugünkü gün Rauf Arifoğlunun vəkilliyini eləyirəm? Nəyə görə onun bu proseslərə qoşulmasını istəyirəm?
milletvekili kimi bizim problemlerimizi, Azerbaycan'ın bütünlükte problemlerini halledeyen, eləməyi isteyen ve onu bacaran en yakışı namizet kimi görürüm. Rauf Arifoğlu vətən yolunda, millet yolunda 30 ildir həmi döyüşlerde, fiziki döyüşlerde, həmi siyasi döyüşlerde, həmi başka istiqamətlerde, ideoloji döyüşlerde iştirak edir ve heç vaxt esas karşısına koyduğu ali məqsəddən geri dönmemişti. Her zaman, her yerde bunun müxtəlif vasitələri ola bilər ve her tür vasitədən imkanı olan her tür vasitədən, kanunu olan her tür vasitədən istifadə edib ve geri dönmüyor. Bu məqsədə göre, buna göre mən eminim ki bu programı yerine getirecek ve bu işlerin ötesinden gelecek. Belki de 5 il ərzində siz artık gelip buralarda kapı kapı gezip ses vermek değil, evinizde oturup elmin, texnikin, inkişafın, bu sərhədlərin aradan kaldırılmış bir tuhaf dünyanın en büyük üstünlerinden istifadə ederek bu sistemi kuracaktır. Rauf Bey, siz həmişə haqqın tərəfdarı olmuşsunuz. Bizim sadə vətəndaşların hüquqlarını müdafiə etməyi sizdən xahiş edirik. Biz inanırıq ki, Rauf Bey bizim hüquqlarımızı müdafiə edəcək. Biz onunla irəli gedəcəyik. Çok sağ olun. Simbiyan sizi bir seçici kimi Rauf Bey'e ses vermeye çağırıram. Bütün kardeşlerimin, oğullarımın dediği sözlerin hamısına koşturam. Benim bu oğlum çok, çok vətənpərvər oğlan. Bu cavan yaşında eğer aksakal olursa, o bizim sözlerimizi yukarılara çatdıracak. Bugün biz öz sözümüzü harasa deyə bilmiriksə, bu neçə illərdə? Mən heç vaxtı həştadı xırdalamışam, bir deputat görməmişəm. Birinci dəfə bu deputatın deputatlığa namizətliyini görmüşəm. Çox sağ ol oğlum. Xalqına arxalanan həmişə ucalar. Mən o vaxtda dedim. Dağ-dağa sökələndə çox yuqarlı göstərən. Sən xalqına sökən, sən xalqının içindən çıxmış bir evlatsan. Bu yolda sənə uğurlar arzu edirəm. Allah canını sağ eləsin, yolunu açıq eləsin. Var ol, var ol. Əziz izləyicilərimiz və seçicilərimiz, bugün mən 30 ildən artıq tanıdığım can dostum, can qohumum Rauf Arifoğlu'nun millət vəkilliyə namizədim, vəkiliyə. Və təbii ki, mən onu tanıdığım bu anlarda hər zaman onu cəsarətli, elmli, bilikli və insanlara diqqət və qayğı ilə yanaşan görmüşəm. Və bu baxımdan da sizin bəxtiniz gətirib mən belə hesab edirəm. O nədir? Rauf bəy hardadır? Azərbaycanın müasir mətbuatının kapitanıdır. Jurnalistikasının lideridir. Ve inanıram ki, Milli Məclis'de de sizin sevimli milletvekiliniz olacak. Bizim sevimli milletvekilimiz olacak. Çünkü milletvekili hem Azerbaycan devletinin, hem Azerbaycan halkının, Azerbaycan'ın güzel seçicilerinin milletvekili olur. Ve her yerde inanıram ki, siz ona güvenebileceksiniz, etibar edebileceksiniz ve etimadınızı kazanacak. Bu bakımdan ben ona varlığım kadar inandığım için onu bu seviyeye getiren güzel bir ana oturup burada Elmira Məllim'e, Məllim ailesinden çıkıp ve tabii ki Məllim ve hekimler cemiyetin aparıcı kuvvetleridir. Bizim bugün normal insan kimi yaşamamız, faaliyetimiz onlara borçluyor. Ve tabii ki hörmətli profesörümüz de dedi, müəllimlər karşısında baş əyirəm, sizə sağlamlıq veren həkimlərə de can sağlığı dilirəm və Rauf Arifoğluna səs verməyə dəvət edirəm. İnanıram bu qələbə bizimle olacaq indidən. Təbrik edirəm və sonda hər zaman dediyim deyirəm, Allah'ın verdiği ömrü sağlam və mənalı yaşayın. Bu bölgələrdə olan bu çətinliyi həll etmək üçün yeganə səs verəcəyimiz oğul Rauf Arifoğludur. Ona dəstək verin. Eğer insan ağla söykenerek düşünmelidir ki, ben hedefe nece toxunum? Hedef dəqiq olmalıdır. Bu hedef
Rauf Arifoğlu'dur ki, onu seçeceğiz, o sizlere layıklı hizmet edecek inşallah. Ve sizlerin de ağırına düşende ki, şehit ruhunu şad eylesin İngilab İsmailov'un hayat yoldaşı. Eğer bu desteği de size deyiz ki, Rauf Bey'e destek olun. O küçede şahsiyet vesikasında unvanı İngilab İsmailov olanlar borcudur ki ona ses versin. Onların borcudur, onların halallığıdır ki versin. Her biriniz ona ses vermeyle ses veren insanların günü güzelliğini yakşı olsun. Yakşı da olacak inşallah. Allah kömür olsun sizlere hamımızı. Abbasov Rauf Arvoğlu'ya ses vermeye davet edilen o layıklı bir namizaddi. Ham istiyor ki ürününe kesen sözler desin. Ama ben istiyorum ki sizin ürününüzde kesenler deyim. Ben bilirim sizin ürününüzde ne kesir. İstiyorsunuz deyim. Sizin ürününüzden kesir ki bir sabahlı, intelektüel göstericileri yüksek olan deputatınız olsun. Sizin ürününüzden kesir ki o deputat danışanda ağzından horla tökülmesin. Sizin ürününüzden kesir ki o deputat memurların, icra başçıların, nazirlerin kapısını arvat uşağının, övlaklarının problemine göre dövmesin. Sizin ürününüzden kesir ki o deputat yazabilsin, danışabilsin, ağzı söz tutsun, hiç olmasa hiç olmasa ayda iki dakika sizin problemleriniz hakkında danıştın. Nihayet, nihayet. Sizin ürününüzden kesir ki sizin deputatınız kavgasına çıkanda, efirde danışanda, hayra şere katılanda siz onu görüp utanmayasınız. Sizin deputatınıza lağ edemezsinler. Seçtiğiniz deputata göre size de lağ edemezsinler. Düz taktım ürününüzden kesenleri. Şimdi kesir esas mesajı. Bak o size lazım olan adam var ya. Hemen adam kosmosta değil. Hemen adamı Kuril adalarında aktarmaya ihtiyaç yoktu. Hemen adam buradadır, benim sağ tarafımdadır. Hemen adam Rauf Arifoğlu'dur. Rauf Arifoğlu deputat olsa, arkayın olun, elinizde çırak, günün günortası onu aktarıp takmaza ihtiyaç olmayacak. Onun özü sizi aktarıp takacak. Rauf Arifoğlu sizin yüzünüzü ağ eleyecek. Siz Azerbaycan'ın içtimai siyasi mühitine, kanun verici organa, böyle bir şahsiyet, böyle bir figür təqdim elədiyinizə görə hamının yanında başınız uzaq olacaq. Bunun çox sadə yolu var. Fevral ayının 9-unda hamılıqla gəlirik seçki məntəqələrinə. Bax, söz açıq danışıqda. Mənim Mümres bərasində müşahidə aparmaq imkanım var. Gəlib 35 sayılı məntəqələri müşahidə aparmaq. Orada gələrsinizmi? Rauf Arifoğlu dövlətçi adamdır. Rauf Arifoğlu bugün əsas məsələnin dövlətçilik olduğunu anlayan adamdır. Rauf Arifoğlu dövlətin əsas yükünün hal-hazırki bu hakim qüvvənin üzərinə düşdüyünü, tarixi məqamda üzərinə düşdüyünü anlayan adamdır və həmən o siyasi qüvvənin ətrafında bu və ya başqa şəkildə sırf birləşmənin vacib olduğunu başa düşən insandır və bu, indi durduğu yerdə olduğuna görə də mən onun yanındayım. Bu, əsas faktordur. Və onun o işdə, ondan sonra ictimai fəaliyyətdə onun durduğu, göstərdiyi performansdır. Onun işçiləri onun başından içirlər. Onun işçiləri onun özü qədər işlərindən zövq alırlar və xoşbəxtdirlər. Bu da böyük bir göstəricidir ki, bu insan ətrafına xoşbəxtlik gətirə bilir. Onunla kontaktda olan, onunla bir yola çıxan insanların maraqlarını təmsil edə bilir. Ancaq mən deyib özünü ön plana çıxarıb uğurları öz adına, uğursuzluqları başqalarının adına yazan patron tiplərindən deyil. Yəni müəyyən bir gücü var, müəyyən bir əlində imkanlar var. Azərbaycanda ictimai rəyə təsir edən əsas orqanlardan, mətbu orqanlardan birinin başındadır, amma özünü məmur kimi aparmır, yenə də jurnalist kimi aparır. Millət vəkili sizin ona verəcəyiniz mandatla sizin, bütün Azərbaycan xalqının da təmsilçisi olan sizin maraqlarınızı, ümumi Azərbaycan xalqının maraqlarıyla uzlaşdırıb qanunların istehsal olunmasında iştirak etməlidir və sizin, yəni bu dairənin problemlərinin aktuallaşdırılıb, bu problemlərin həllinə diqqəti çəkib buna nail olmalı olan adamdır. Bu adam da Rauf Arifoğludur ki, onun yeri yurdu bəllidir. Yəni bilirsiniz, deputat seçiləndən sonra həmin şəxsləri tapmaq problem olur, amma Yeni Müsavat qəzetinin və Müsavat.com-un ofisinin yeri məlumdur. Heç olmasa orada gedib
bu adamı siz tapa biləcəyiniz garantiyası var, toxuna biləcəyiniz garantiyası var. Ona görə də bax bu məqamdan ciddi istifadə edin və bu məqamı əsas faktor kimi hesab edin. Hər kəsə də bunu deyin. Bu adamı istənilən vaxt tapmaq mümkün olacaq. Populizmdən danışan, ay müəyyən mənada iqtidarı biraz belə çəkinə-çəkinə, biraz da belə populistcəsinə tənqid edən, bununla da xal yığmağa çalışan insanların arxasınca getmə dövrü məncə qurtarmalıdır. Real, real düşünmək lazımdır, pragmatik baxmaq lazımdır və mənim üçün də realizmin və pragmatizmin əsas obrazlarından biri olan Rauf Arifoğluna səs vermək lazımdır. Təşəkkür edirəm. Nəyə görə onun ətrafında birləşməlisiniz, nəyə görə 9 fevralda ona səs verməlisiniz? Bax, bu əsas məsələdir. Çünki bu adam populizmlə məşğul deyil. Hal-hazırda bizdə Azərbaycanda, dedim axı, gələndə baxırdım insanlara. Bu millət vəkili, deputat, bu kimdir, bu nə iş görməlidir, bunun səlahiyyətləri harada başlayır, harada bitir, bununla bağlı çox belə qeyri-müəyyənlik var. Bunu müəyyən mənada formalaşdırıblar da, müəyyən mənada insanlarda da yanlış bir təsəvvürlər formalaşıb. Millət vəkili hansı adam olmalıdır? Belə bir sual verin və suallarıma da cavab verin. O adam yox ki, yəni gəlir sizə 5-3 manat pul təklif eləyir, nə bilim, hər hansı formada 200 kilo pesok verir, qənd verir, ət verir, sizin səsinizi almağa çalışır və nəticədə sizi alladır. O adam olmamalıdır. Azərbaycanın gözü buradadır, diqqəti buradadır, medianın gözü diqqəti buradadır. Burada seçki yarışı gedir. Bir demokratik proses gedir. Bu dairədə həmin proseslə yanaşı, həm də mən əlimdən gələn onu edirəm ki, rəqiblərimin, bədxalqlarımın dediklərinə cavab verməkdənsə hər gün bu əraziyə aid olan problemləri, insan problemlərini, insan fəlakətlərini bəzi hallarda aktuallaşdırım və Azərbaycanın diqqətinə, diqqət mərkəzinə çəkim. Olduqca problemli bir dairəyə rast gəlmişik. Hər gün insanlara, insan talelərinə, əraziyə faydamız dəydikcə, toxunduqca mən bu Allaha şükürlər edirəm ki, savab qazanırıq həm bu dünyada, həm ahirətimiz üçün. Biz bu dairənin, bu ərazidə yaşayan insanların Naximovdan tutmuş İnqilab İsmailova qədər, Əbilovdan tutmuş Mehmandarova, Şıxlinskaya, Tuziyəyə qədər, Sadıqcana qədər bütün ərazinin problem və orada yaşayan insanların fikirlərini almışıq. Mən dairəyə ölkənin ən populyar media quruluşlarından biri olan, ən qədim, ən köklü media quruluşlarından biri olan Yeni Musavat qəzetini və onunla bərabər könüllü qaydada 30 ən tanınan jurnalisti gətirilir. Onlar mənim və sizin köməkçilərinizdir. Yeni Musavat bizdən, mandat sizdən. Əl-ələ verəcəyik və sizin bir yox, bax, mənim dostlarımın sayı qədər köməkçiləriniz olacaq, dostlarınız olacaq, bu çevrə həm də sizin çevrəniz olacaq, həm də sizin dostlarınız olacaq. Bu dairənin, bu dairədə yaşayan insanların problemləri ilə məşğul olacaq və onların həlli istiqamətində əllərindən gələn hər şeyi edəcəklər. Burada həm də yeniliklə köhnəliyin, islahatçılarla sabotajçıların, hakimiyyətdən sökülərək atılan rüşvətxor, korrupsiyoner məmurların, oliqarxların gizli savaşı gedir. Bəziləri bunu görmürlər. Mənim ayağım bu dairəyə dəyəndən təxribatlarla qarşılaşıram. Bütün görüşlərimə təxribatçı adamlar göndərirlər. Hayküçü göndərirlər. Böhtançı göndərirlər. Gedib Qusar rayonuna bu dairəyə heç bir aidiyyəti olmayan və heç zaman buraya ayağı dəyməmiş bir Abbasov Rauf tapıblar. Tapıb gətirib mənə rəqib eləmək kimi bir avantüraya
Azerbaycan için ayıp olacak bir adıma el atıplar. Nedi? Seçki bülleteninde insanlar, seçiciler seçebilmesinler ki gerçek Abbasov Rauf Arifoğlu hansıdır ve o sesleri bölsünler. Bu məğlubiyetin, bu utancın, bu uduzmağı indiden kabul eləməyin əlamətidir ve ben bu cür kabul edirəm. Sizlerden de seçicilerimden xahişim bundan ibarətdir. Bu oyunu pozaq. Abbasov Rauf çok olabilir. Ama Arif'in oğlu bir denedir. Xahiş edirəm bu Arif'in oğluna ses verəsiz ve bu daire için her zaman gece gündüz bu insanları düşünen bir milletvekiline sahip olasız, malik olasız. Benim rəqiblərim açıq, bəzən örtülü şekilde her yerde beyan edirlər ki Rauf Arifoğlu iktidarın adamıdır. Rauf Arifoğlu iktidara yakındır. Rauf Arifoğlu'nu iktidar getirir. Yani 15 gün sonra sizin milletvekili olacak bir adamın üstünlüğünü, imkanlarını, əlaqələrini bu adam için sanki ayıpmış kimi gösterdi. Allah'a şükür de, eğer bizim iktidarla münasibetimiz yaxşıdırsa, beni eşidirlerse, sözümü dinleyirlerse, telefonlarımı kaldırır, beni sayırlarsa, şükürler olsun bunu, bu əlaqələr, bu imkanlar, bu insanlar üçündür. Bu hakimiyetle dava vəziyyətinde olan öz partiyasını, öz firqəsini bir neçə minlik adamı düşünerek buradan fırıldaqla saxta Rauf Abbasov getirmekle böhtan atmakla təqribatçı qarıları buraya göndermekle milletvekili olmak isteyenler özünü düşünenler anlamalıdırlar ki bu insanlara, bu real hayatta yaşayan insanlara bir kardeş lazımdı. Sizden o mübarek konstitusiyayla tespit olunmuş o güzel, müqəddəs sesinizi istəyirəm. Mənə ses verin. Ses verin ki sizin sesiniz olabilirim. Ve bu əməkdaşlığımız Azərbaycan parlamentində bir nümunəyə çevrilsin. Ve bu dairənin karşıdaki 3-4 il ərzində heç bir problemi kalmasın ve zaman o zaman olsun ki 5 il bundan sonra bu günlerde siz beni bırakmayasınız, tələb edəsiniz ki mən yeniden milletvekili olum. Size söz verirəm. Eğer bu tələb olmasa, bu istek kütləvi şekilde olmasa mən bu heç zaman bir də milletvekili namizədliyini verməyəcəm. Size teşekkür ederim.